Nəmin qarışqa 88. Dağları görürsən, onları hərəkətsiz yerlərində donmuş hesab edirsən. Halbuki onlar buludların hərəkəti kimi keçib gedərlər. Bu, hər şey sağlam və mükəmməl yaradan Allahın sənətidir. Şübhəsiz O, etdiyiniz hər şeyi ən gözəl biləndir. Hər birinizi Allahın sənətinə heyran olmağa dəvət edir. O kəpəzçi öz vüqarlı və əzəmətli duruşu ilə bütün şəhəri ağuşuna almışdı. Hər bir dağın özünün ayrı-ayrılıqda bir ruhu olduğuna şahid oldum. Dağlarda o qədər çox işarələr var və çox sayda Quranda dağlarla bağlı ayələr var. Qurandan öyrəndiklərimə görə də dağlar bir müşahidə məkanıdır, bir ali məktəbdir. Qışda umrədən gəldim və kəfəzdən indikdən sonra həmin duyğuları yaşayıram. Və dağlar nəyi öyrədirdi orada bizə? Bütün rəsullar ilahi qüdrətlə, ilahi sözlə dağlarda tanış oldular. Dağların hamısı da ilahi məqama qalxmaq üçün yaradıcı qüdrətlə söhbət eləmək, özünə şahid olmaq üçün peyğəmbərlərin yolculuğudur. Və mən də kəpəzə qalxanda ancaq bir şey görürdüm. Səbrin sonu salamdır. Səbrin sonu salamdır. Və dağlar deyir ki, and olsun saf-saf duranlara. Ağaclar, quşlar, göl necə danışırdı, su necə danışırdı, hər daş danışırdı. Kəpəzə doymadım. Yəni, niyə dağa getdiyimizi bilməliyik.